Xaçmazda sərtləşdirilmiş karantin rejimi ilə əlaqədar polis əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar. Binin mətbuat xidmətinin Quba regional qrupundan Yeni Avaskoma verilən məlumata görə, koronavirus pandemiyasının yayılmasının qarşısını alması məqsədi ilə elan edilən xüsusi karantin rejim qaydalarının təmin olunması və Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə riayət edilməsi istiqamətində Xaçmaz rayon polis şöbəsinin əməkdaşları tərəfindən geniş miqyaslı tədbirlər davam etdirilir. Belə ki, həyata keçirilən tədbirlər çərçivəsində rayon ərazisinə giriş-çıxış məhdudlaşdırılıb. Bu ərazilərdə müvəqqəti stasionar postlar qurulub, nəqliyyat vasitələrinin hərəkətinə ciddi nəzarət olunur. Xüsusi icazəsi olmadan rayon ərazisinə daxil olmaq istəyən digər rayon və şəhərlərin sakinləri saxlanılır və sakinə olduqları rayon və şəhərlərə yönləndirilirlər.